Salam əziz dinləyicilər, hazırda işləyəcəyimiz test tapşırıqları demin əvvəlki illərdə keçirdiyi sınav imtahanlarından götürülmüşdü. Qeyd edim ki, bu sualları işləmək, baxmaq sizin üçün vacibdir. Belə ki, hər il qəbul imtahanlarında bəzən bu suallar yenidən təkrar olaraq düşür. Və belə işlə bir silsilə olaraq sizə yardım üçün test tapşırıqlarını həll eləməyə çalışacağım. Hələ ki, təzə başlayırıq. 27-ci sualdan başlayaq. Rəncbər adlanırdı. Rəncbər 17-19-cu əsrlərdə Azərbaycanda kəndlilər 3 yerə bölünürdü. Rəncbər də onlardan biri idi. Belə ki, rəiyyət, rəncbər və elatlara bölünürdü Azərbaycanda kəndlilər. Rəiyyət vergi verən bütün əhali idi. Öz iş heyvanı, əmək aləti və pay torpağı olan kəndli idi. Bu rəiyyətə aiddi, Y variantı. Elatlar köçəri maldar tayfalar idi. Onlar qismən vergini az ödəyirdilər. Digərlərinə baxanda, rəiyyətə baxanda. Rəncbər isə ağa torpağında işləyən və pay torpağı olmayan kəndlidir. Bunlar əsasən bağban, gözətçi və digər sahələrdə işləyirlər. Həmçinin ağanın bəyin torpağında işləyərək məhsulun böyük bir qismini öz təsərrüfat sahibinə verirdilər. Doğru cavab burada A bəndi olacaq. 28-ci sualda Şimali Azərbaycanda 1821-ci il oktyabr və 1831-ci il iyun tarixli çar fərmanlarının oxşar cəhəti. Bildiyiniz kimi Azərbaycan Rusiya tərəfindən 19-cu əsrin əvvəllərində işğal edildikdən sonra Rusiya çalışırdı ki, mümkün qədər burada iqtisadi olaraq gəlir əldə etsin və 1821-31-ci illərdə Azərbaycanda yeni ticarət tarifi tətbiq etmişdi. 1821-ci il tarifi güzəşli ticarət tarifi idi ki, belə ki, burada Azərbaycana gətirilən, Avropadan gətirilən hər bir maldan məhsulun yalnız malın 50%-dən vergi alınırdı, 50%-dən bağışlanırdı. 31-ci ildə isə bu tarifi ləğv edərək, çünki Rusiyanın özünə, öz malları üçün sərfəli olmadığına görə bu tarifin tətbiqini rədd edərək, 31-ci ildə isə öz yeni bir ticarət tarifi tətbiq etmişdir. Burada artıq Avropadan Cənub Qafqaza gətirilən mallar üçüncü bir ölkəyə aparıla bilməzdi. Bu da Avropa mallarının Azərbaycandan sıxışdırılmasına, Rus mallarının gətirilməsinə şərait yaradır, amma bu da iqtisadiyyata mənfi təsir göstərmişdir. Növbəti sual, 29-cu sual. Xronoloji ardıcılığı müəyyən etmək lazımdır. Bakı Kosmik Tədqiqatlar Elm İstehsalat Birliyinin yaradılması 1978-dir. Qeyd edim ki, 9-cu sinifdə isə bundan bağlı 87-ci il yazılıbdı. Fəaliyyətə başlaması 87 göstərilibdir. Biz 1978 götürəcəyik. Qrozno-Bakı neft kəmərinin istifadəyə verilməsi 1983-cü ildir. Bununla Sibir nefti Bakıya axmağa başlamışdı. Kür suyunun Bakıya gətirilməsi 1971. Doğru cavab olacaq 3-1-2 A bəndi. 30-cu sualda 1805-ci il mayın 14-də Rusiya ilə Qarabağ xanlığı arasında bağlanmış küləkçi müqaviləsinin şərtləri. Xan, onun varisləri və xanlığın bütün əhalisi Rusiya təbəlinə qəbul olundu. Doğrudur. Xanlıq müstəqil xarici siyasət hüququndan məhrum edildi. Xanlığın daxili idarəsi xanın ixtiyarında saxlanıldı. Bu da doğrudur. Xanlıq müstəqil xarici siyasət hüququnu özündə saxladı. Xeyr, Rusiyanın tabiçiliyinə keçibsə artıq müstəqillikdən söhbət gedə bilməz, xarici müstəqillikdən. Xan çar xəzinəsinə hər il 8000 çervon baz verməyi öhdəsinə götürdü. Bu da doğrudur. 1-2-4 cavab Y bəndi olacaq. Xanlığın ərazisində Rus qarnizonu yerləşdirilə bilməzdi. Bu yanlışdır, çünki yerləşdirilə bilərdi. Doğru cavab Y bəndi olacaq. 31-ci suala baxırıq. Çuxursət bəylərbəyinin ərazisini müəyyən edin deyilir. Bu, söhbət Səfəvilər dövlətindən 17-ci əsrin 2-ci yarısında yaradılmış Çuxursət bəylərbəyliyindən gedir. Onun ərazisi indiki İravan ərazisində düşür və doğru cavab burada 4-cü, yəni S bəndi olacaq. Digər ərazilərə baxaq. Birinci düşür Təbriz Cənub Bəylərbəyliyi olacaq. Azərbaycan Təbriz Bəylərbəyliyi. İkinci Qarabağ Bəylərbəyliyi mərkəzi Gəncə şəhəri olubdur. Üçüncü Şirvan Bəylərbəyliyi mərkəzi Şamaxı şəhəri olmuşdur. Beş isə Tiflis şəhərinə düşür.
Doğru cevap C bəndi olacaq. 33-cü sual. Qaraqoyunlu və Səfəvi dövlətlərinin tarixinə oxşar cəhət. Osmanlılarla müharibə aparılması Səfəvilər dövlətinə aiddir, amma Qaraqoyun dövlətinə xeyir. Ağqoyunlarla müharibə aparılması bu hər ikisinə aiddir. Ağqoyunlarla Qaraqoyunlular müharibə aparmışdı elə 1467-ci ildə Muş döyüşünü misal olaraq göstərə bilərik. Səfəvi dövləti ilə müharibə aparılmasını isə biz götürə bilərik. 1503-cü il Alma Bulağı döyüşü Həmədan yaxınlığında cavab B bəndi olacaq. Digər variantlara baxsaq, Elxanilərlə müqavilə bağlanması heç birinə aid deyil. Bayraq torpaq sahibliyindən istifadə edilməsi bu Monqolların dövrünə aiddir. Venesiya ilə sülh müqaviləsinin bağlanması bu heç birinə aid deyil. Venesiya ilə müqavilə imzalayan dövlətimiz Ağqoyunlu dövləti olmuşdur. Doğru cavab B bəndi olacaq. 34-cü sualda Azərbaycan Xalq Cümhuriyyətinin 1919-cu il tarixinə aid deyil. Biz bütün variantlara baxmışıq təbii olaraq. Burada bir dənə doğru cavab olacaq. Bakı Bonu adlanan bu vadinin dövrəyə buraxılması barədə qərarın verilməsi bu 1918-ci ilin sentyabrına aiddir. Qalanları isə 1919-cu ilə aiddir. Bakı Bonu pul vahidinin buraxılması 1918-ci il sentyabr ayı. Dövlət Bankının yaradılması isə bundan bir il sonra 1919-cu il sentyabrə aiddir. 35-ci sual. Slavyanların 944-cü ildə Bərdəyə yürüşü zamanı şəhər hansı dövlətin tərkibində idi? Biz Azərbaycan feodal dövlətlərini bilməliyik, hamısının hakimiyyət illərini. Deməli, bu dövrdə Azərbaycanda Salarilər dövləti hakimiyyətdə olmuşdur. Həmçinin Şirvanşahlar dövləti də mövcud idi. Salarilərdən asılı vəziyyətdə olsa da. Lakin Bərdə şəhəri həmin vaxtı Salarilər dövlətinin şəhəri hesab edilirdi. Deməli, doğru cavab D bəndi olacaq. 36-cı sual. Səfəvilərin 17-ci əsrin ortaları tarixi üçün səciyyəvi idi. Deməli, burada əsasən ali feodal zümrənin təbəqələri göstərilibdir. Biz bilməliyik ki, 17-ci əsrin ortalarında Azərbaycan Səfəvilər dövlətində feodal təbəqə 3 qrupa bölünürdü. Birinci təbəqəyə daxil idi hərbi əyanlar. İkinci təbəqəyə daxil olubdu ali şiə ruhaniləri, üçüncü təbəqəyə isə mülki əyanlar daxil idi. Deməli, burada doğru cavab olacaq D bəndi, mülki əyanların feodal zümrəsinin üçüncü qrupuna daxil olması. Qarabağ Bəylərbəyliyinin yaranması elə Səfəvilər dövləti yarananda olmuşdu, 16-cı əsrin əvvəllərindən başlayaraq. Dövlətin ikinci Şah Təhmasib tərəfindən idarə edilməsi, hakimiyyət illəri onun 1722-1732, 18-ci əsrə düşür. Doğru cavab D bəndi olacaq. 37-ci sual. Elxani Qazan xan islahatı ilə məhkəmə sistemində edilmiş dəyişikliklərə aid deyil. Qazan xan hakimiyyət illəri düşür 13-cü əsrin sonu 14-cü əsrin əvvəllərinə və o bildiyiniz kimi bir çox sahələrdə islahatlar keçirmişdi. Deməli, aid deyil deyərkən burada təbii olaraq 5 variantdan biri aid olmayacaq, qalanları aiddir. Bu aid olmayan isə məhkəmələrin açıq keçirilməsi məsələsi ki, bu mühakimə olunanların özünün müdafiəsi təmin olundu. Mühakimə olunanlar təbii ki, özünü müdafiə edə bilərdi, olub da hər zaman. Məhkəmələrin açıq keçirilməsi isə Qazan xanın məhkəmə islahatına aid deyil. Doğru cavab D bəndi olacaq.